Salam hörmətli Maçlağan Maç izləyiciləri. Bugün sizlərə Məhəmmədli qəsəbəsində 2 saat yarımda tam təmirli, qubçalı evlə, daha doğrusu evlərlə tanış edəcəm. Hal-hazırda 4 evdən birinin həyətindəyik. Gördüyünüz kimi 2 saat yarımın içindədir. Genişdir. Evimiz yerdən kürsülüdür. Evin arxa tərəfində keçidi var. Burası bir padval sitesidir, her otağa keçmek mümkündür. Qazı, suyu, ışığı daimidir. Her için ümumi görüntü göstereyim size. Geçelim otağa bak. Otağlara bak. Burası koridor sitesidir evimizin. Sanız evdir, bunun için hazır yığılıb aksesuarlarına kadar. Bura kiçik yatak otağıdır. Onu da evin ev boşa taşıdı. Bura diğer yatak otağıdır. Bura büyük konak otağı. Bura şəbəkə stil pəncəriyle. Hər otaqda onu dedim ki, kombi hattı var, çekilib. Kaldırdı böyle, kombi hattı var. Bu arada diğer kişi yatan otaqdır. Hər tam hazırdır, yani bir yaşa. Ne bilirlerim, bir yaşa. Bura mətbəxtdir. Gördüğünüz gibi. Bir şəbəkə stil pəncərəyle. Mətə baxır. Onu da dedim ki, evimizin sənədi çıxarışdı, qubça. Qiyməti isə 73 bin manatdır. İndi sizə digər evləri göstərəcəm. Dediyim ki, burada da digər 4 dənə ev var. Eyni saat, eyni qiymət, eyni stildə. İçərilərini çəkib göstərmirəm. Yani otaqların genişliyinə qədər hamısı eynidir. Keçelim, o bir şey göstereyim. Bu ise üçüncü ev. Ne dediğim gibi otaqların ölçüsü hamısı eynidir. 4 otaqlı evlər də hamısı. Qiymət də eyni, 73 bin manat da hamısı. Qubça ilə. Bu da ən sonuncu ev. O bir ev satılıb. Bu 4 dənə ev qalır. Deməli, qubça hamısında qiymət də ki 73 bin manat. Real alıcı indirim var. Sağ olun.